Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Nazirlər Kabineti yanında operativ qərargah 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-ədək bütün ölkə ərazisində sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiqi ilə bağlı qərar qəbul edib. Qərar əsasən Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, həm belə Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərində hərəkət məhdudiyyətləri tətbiq ediləcək. Azərbaycan Respublikasının ərazisində müəyyən edilmiş xüsusi karantin rejimi dövründə işlərin davam etdirilməsi zəruri olan fəaliyyət sahələrinin siyasi açıqlanıb. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Həmin sahələr aşağıdakılardır. Səhiyyə və sosial xidmət sahələri. Bura daxildir elmi tədqiqat və laboratoriya xidmətləri, xəstəxanalar, poliklinikalar, baytarlıq xidmətləri, tibb avadanlıqların və dərmanların və tibbi vasitələrin istehsalı, sosial xidmətlər, əqli və hissiyyət pozuntusu olan habelə xüsusi qayğıya ehtiyac olan şəxslər üçün baxıcılıq xidməti. İnfrastruktur sahəsi üzrə. Bura daxildir kommunal xidmətlər, elektrik enerjisinin istehsalı və təchizatı, su təchizatı, telekommunikasiya və rabitə xidmətləri. Nəqliyyat və logistika sahəsi üzrə hava, dəniz, dəmir yolu və avtomobil nəqliyyatı ilə yükdaşımalar, dəmir yolu, dəniz gəmiçiliyi, liman və avtomobil yolları xidmətləri, logistika xidmətləri, ictimai nəqliyyat və taksi xidmətləri. Əsas istehsalat sahələri üzrə aşağıdakılar: müdafiə sənayesi məhsullarının istehsalı, maşın qayırma sənayesi üzrə fəaliyyət, neft avadanlıqları və qurğuların istehsalı, qida məhsullarının və onlar üçün xam malın istehsalı, qida məhsullarının tədarükü, gündəlik baxım və gigiyena vasitələrinin istehsalı, kimyəvi məhsulların istehsalı, kənd təsərrüfatı məhsulların istehsalı və emalı, əkinçilik və məhsul yığımı, neft, qaz hasilatı, emalı, neft və qazın boru kəmərləri vasitəsilə ötürülməsi, mühəndislik və layihələndirmə xidmətləri, mülki və sənaye təyinatlı bina və qurğuların yolların tikintisi və təmiri, qablaşdırma məhsulların istehsalı, daş, metal, taxta məhsulların istehsalı, mebel istehsalı, təmiri, diri heyvanların kəsimi, pərakəndə və topdan satış üzrə ərzaq malları, apteklər, yanacaq doldurma məntəqələri, Azərbaycan Respublikası bütün ticarət obyektləri tərəfindən yalnız çatdırılma xidmətinin göstərilməsi, Azərbaycan Respublikası ərazisində ictimai yaşayış obyektlərinin, o cümlədən restoran, kafe və çay evlərində müştərilərə yalnız çatdırılma xidmətinin göstərilməsi, məişət xidmətləri üzrə məişət tullantıların yığılması və utilizasiyası, poçt xidmətləri, kimyəvi təmizlənmə, mənzillər istisna olmaqla yaşayış binaların təmizlənməsi, avtomobillərin təmir, avtomobil yuma məntəqələri, heyvan sığınacaqları, kütləvi informasiya vasitələri, maliyyə təşkilatları üzrə banklar, bank olmayan kredit təşkilatları, lombardlar, investisiya şirkətləri, fond birjaları, sığorta təşkilatları, ödəniş xidmətləri və clearing xidmətləri göstərən təşkilatlar, xüsusi xidmət növləri üzrə çatdırılma xidmətləri, məişət avadanlıqlarının, kompüter və mobil cihazların təmiri, dezinfeksiya xidmətləri, vəkillik fəaliyyəti, atellərin fəaliyyəti, tamaşaçıların iştirakı olmadan açıq havada rəsmi idman yarışlarının keçirilməsi, habelə beynəlxalq idman yarışlarına hazırlıq üzrə tədbirlərin təşkili. 190 manatlıq bir dəfəlik yardım bərpa ediləcək. Bu barədə Nazirlər Kabineti məlumat yayıb. Məlumatda deyilir ki, 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-ədək tətbiq olunan məhdudiyyətlərin iqtisadi fəallığa təsiri nəzərə alınaraq, əvvəlki sərtləşdirilmiş karantin rejimi zamanı müəyyən edilmiş ehtiyacı olan təqribən 600 min nəfərə 190 manat bir dəfəlik maddi yardım göstərir. Eyni zamanda zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlara yardım edilməsi də nəzərdə tutulur. Vətəndaşlar yenidən icazə sistemi ilə yaşayış yerini tərk edəcəklər. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı bildirib. Sədr deyib ki, elə istehsalat sahələri var ki, fasiləsiz işləməlidir. Bununla bağlı sabah qərar veriləcək. Zəruri işləməli olan müəssisələrin işçilərinin sayı məhdudlaşdırılacaq. Xüsusi sağlamlıq vəziyyətlərində və tibb müəssisələrinə getmək
lazım olanda zəruri xidmət sahələrində küçəyə çıxmağa SMS vasitəsilə icazə veriləcək. İctimai nəqliyyat və fərdi nəqliyyatdan istifadəyə icazə verilməyəcək. Sədr qeyd edib ki, şənbə və bazar günləri həyati vacib bir sıra sahələrin fəaliyyəti davam etdiriləcək. Qəza xidməti sahələri, təcili yardım, stasionar tibb müəssisələrinin işi davam etdiriləcək. Lakin bu sahələrdə işçilərin sayı məhdud olacaq. SMS icazə sistemi aşağıdakı hallarda tətbiq ediləcək. Təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün 3 saat müddətinə icazə veriləcək. Ərzaq və digər gündəlik tələbat mallarının və dərman vasitələrinin alınması, dövlət xidmətlərinin bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zərurəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün gündə bir dəfə olmaqla 3 saat müddətinə icazə veriləcək. Yaxın qohumların dəfinində iştirakla əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün isə hər bir şəxs Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi növbəçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə icazə alacaq. Beynəlxalq və ölkə daxili uçuşlara müvafiq reys üçün bileti olan şəxslərin yaşadıqları və olduqları yerdən hərəkətinə onların biletləri əsasında dövlət sərhəddindən müvafiq qaydada ölkəyə daxil olan şəxslərin yaşadıqları və olduqları yerə gəlməsinə onların pasportuna vurulmuş ştamp əsasında yol veriləcək. Birləşmiş Millətlər Təşkilatı 27 dekabr tarixini COVID-19 pandemiyası ilə əlaqədar olaraq beynəlxalq pandemiyaya hazırlıq günü elan edib. COVID-19 pandemiyasından dərs çıxarma və gələcəkdə hər hansı bir pandemiyaya hazır olma ehtiyacına diqqət çəkmək üçün BMT-nin baş məclisi belə bir qərar qəbul edib. Qeyd edək ki, hazırda dünya üzrə 67.961.285 nəfər koronavirusa yoluxub, 1.550.701 nəfər dünyasını dəyişib, 47.050.607 nəfər isə sağalıb. Rusiya Müdafiə Nazirliyinin sülh məramları tərəfindən Xankəndi şəhərinin cənub ətraf ərazilərində mühəndis kəşfiyyatı və minalardan təmizləmə əməliyyatı həyata keçirilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, gün ərzində 1 hektardan çox ərazi və 1 kilometr yol təmizlənib. 2876 partlayıcı obyekt aşkar edilərək zərərsizləşdirilib. Ümumilikdə isə Dağlıq Qarabağdakı mühəndis bölmələri tərəfindən 62 hektardan çox ərazinin və 21 kilometrdən çox yolun minalardan təmizləndiyi və 4000-dən çox partlayıcı obyektin aşkar edilərək zərərsizləşdirildiyi bildirilib. Bu arada sutka ərzində İrəvandan Xankəndinə 778 nəfər qayıdıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Avtobuslarla İrəvandan Xankəndiyə 778 nəfər gətirilib. Avtobusların hərəkəti Rusiya sülh məramları tərəfindən müşahidə olunub deyə Nazirliyin məlumatında qeyd olunub. İmumilikdə isə Xankəndinə 34.000-dən çox erməni qayıdıb. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Bakı Metropoliteninin yeni stansiyasına Zəfər günü münasibəti ilə 8 noyabr adı verilməsi təşəbbüsü ilə çıxış edib. Nazirlər Kabinetinin bununla bağlı qərarında deyilir ki, Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təşəbbüsünə əsasən Bakı Metropoliteninin Nəsimi rayonu Ceyhun Səlimov küçəsi 1065-ci məhəllə ünvanında yerləşən yeni stansiyası 8 noyabr adlandırılsın. 8 noyabr stansiyası avtovağzal və memar əcəmi stansiyalarından ibarət xəttdə Silahlı Qüvvələrin Mərkəzi Klinik Hospitalının yaxınlığında yerləşir. Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi Rusiyanın bütün hərbi qüvvələrini ən qısa zamanda Qırımdan çıxarmağa və Ukrayna ərazisindəki müvəqqəti işğalına son verməyə çağıran qərar qəbul edib. Tövsiyə xarakteri daşıyan qətnamə 63 əleyhinə 17 əleyhinə 62 bitərəf səs toplayıb. Qırımın və Sevastopol şəhərinin Rusiya tərəfindən işğalı pislənən qərarda işğalın tanınmadığı Qırımın zorla ələ keçirilməsinin qanunsuz və beynəlxalq hüquqa zidd olduğu ifadə edilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.